Bəzən yox, həmişə göz yumalıdır. Ona görə deyirəm müdrikliyə. Ona görə də ailəniz 17 yox, bax, bax qızım. Buyurun. Sizin həyat yoldaşınız getdi, sizə xəyanət elədi, hə? Siz səbirsizlik elədiniz. Nə qazanırıq? Siz yaşıl işıq yandırırsınız o xanıma gedən yola. Kişilər də ki, bilirsiniz də, etibardan yaman zəngilirlər. Kişilərin bu şuarı olmasın, bu olsun. Təki sığallasınlar, təki yeməyən vaxtında olsun, təki zəhər görməyəm, deyil. Baxırlar, operatorlar, gülürlər. Elə də, elə də, siz eləsiniz. Eləsiniz. Hə. Elədilər, elə biraz pişiyin o... Tumarlamaq. O səmtini... Hə, tumarın səmtini dəyişəndə. Dəyişəndə, bax, elədilər.